Ermənistan 10 noyabr bəyanatını pozur və öz hərəkətləriylə bunu açıq-aşkar nümayiş etdirir. Bunu Türkiyə ordusunun ehtiyatda olan general-mayoru Kahraman Güneş açıqlamasında deyib. Onun sözlərinə görə, Qarabağ sakinləri öz dədə-baba yurdlarına qayıtmalı və bundan sonraki həyatlarını təhlükəsiz şəkildə orada yaşamalıdırlar. Ancaq Ermənistanın demək olar ki, hər yerə bastırdığı minalar bu işi çox ləngidir və çətinləşdirir. Türkiyəli general-mayor əlavə edir ki, Ermənistan hazırda təkcə 10 noyabr sazişini yox, həm də BMT-nin minaların qadağan olunması ilə bağlı müqaviləsini pozur. Azərbaycan sözü gedən ərazilərin minalardan təmizlənməsi prosesinə bu sahə üzrə daha peşəkar və böyük təcrübəyə malik beynəlxalq şirkətləri cəlb etməlidir deyə Kahraman Güneş qeyd edib. Həmçinin bildirib ki, Ermənistanı təzyiq altında saxlamaq üçün xarici mediada mütəmadi olaraq müxtəlif verilişlər və sənədli filmlər nümayiş olunmalıdır.